Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərində Ağ Parkın tam yaxınlığında iki otaqlı şəxsi tikili həyət evi çəkib təqdim edirəm. Yolun məsafəsi 100 metr. Ağ Parkın tam yaxınlığında qeyd etdiyim kimi şəxsi tikili iki otaqlı həyət evidir. Həyəti yoxdur. Ha burada bir otaqdır. Evimizin hamamına ayaq yolsudur. Tam cütdaş ev. Bütün pəncərələr dəmir rüşotkaları vurulub. Burada gördüyünüz kimi mətbəxdir. Tam təmir, kombi sistemləri çəkilib hazır. Burada ikinci mərtəbəyə qalxacağıq indi. Bax, burada belə bir boşluq yeri var. Qalxalım ikinci mərtəbəsinə. Bu da ki evimizin ikinci mərtəbəsidir. Bax, burada da belə bir kladovkadır. Evimizin sənədi kupçadır, kupça əldədir. Tam kupçalı. Qiymət 41 min manatdır. Qazı su işığı daimidir. Düz Ağ Parkın tam yanında. Kim alsa Allah xeyir versin.